Salam, mənim davet istəyirəm, gördünüz ki, kürəmizin hansı rəncəkdədir? Kürəmizin iç ölçüləri 1.80-1.80-dir, gümbəz kürəmizdir. Temperaturu bir dəfə tutursunuz, məsələn, 150-də kürəmizin kişiyəsidir. Və kürəmizin, gördüyünüz kimi, 1.80-1.80-də gümbəz kürədir. Hal-hazırda görürsünüz. Kürəmizin işlənilən materiallar, hamısı saraya, o da zamanlı materiallar hamallasından götürülmüşdür. Bütün burada nə görürsünüzsə, oradan götürülür. Saraya, o da zamanlı materiallar götürülmüşdür. Siz de bu çok şirketli işlerden elde etmek istiyorsanız bize müracaat edin.